Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Bugün Xırdalanda çox otaqlı həyət evimiz satışa çıxıb. Hal-hazırda evin çöldən görünüşünü çəkilən belə bir görünüşü var. Kürsülüdür, bura evimizin həyətidir. Belə bir həyəti var. Qazı suyu işini çəkilib, kombi xətti çəkilib. Bir sözlə yaşayışı tam hazır vəziyyətdədir. Bura evimizin giriş səsidir. Burada solda yerleşir evimizin mətbəxi. Mətbəx burada nəzərdə tutulur. Burada yerleşir otaqlarımızdan biri. Burada evimizin ikinci otağıdır. Bütün otaqlarda gördüyünüz kimi kombi xətti çəkilir. Qiymət münasibdir otaqlı. Qiyməti 28.500 manatdır, real müştəri indirim olunacaq. Burada seyirləşirəmizin sanitar qovşarı, akustuallar quraşdırılır. Burası seyirləşirəmizin ikinci otaq. Burası qonaq otaq üçün nəzərdə tutulur. Bir daha təkrar edirəm, qaz suyu işin çəkilib, yaşayışı tam hazır vəziyyətdədir. Qiyməti 28.500 manatdır, real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, bizim əlaqə saxlayın, gəlin çəkiliş edək, saxlanmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, var olun.